Məlum olduğu kimi Azərpoç tərəfindən göstərilən universal poç xidmətləri üzrə tariflər yenilənib. Buna səbəb tətbiq olunan tariflərin maya dəyərindən aşağı olmasıdır. Son illərdə poç sayəsindən istifadə edənlərin sayı artıb. Poçlarda kommunal xidmətlərin ödənişləri ilə yanaşı, məhduf və bağlamaların göndərilməsi, beynəlxalq və respublika daxili pul köçürmələri də rahat formada həyata keçirilir. Tarif Şurasının qərarı ilə universal poç rabitəsi xidmətindən istifadə tariflərinin yeni qiymətlərinin təsdiq edilməsi isə vətəndaşlara göstərilən xidmətin keyfiyyətinin yüksəlməsinə də təsir edəcək. Naxçıvanda qulluq eləyir nəvəm. Pasırğa yollamışıq, dəfələrlə pasırğa yollamışıq. Gedib çatıb, alıblar, çox yüksək səviyyədə. Elə biz tez-tez Gürcistana göndəririk. İndi bu yaxında Dabernis göndərəcəyik. Bir gün indi asan xidmətdən alıb göndərəcəyik gənə poçtan. Yaxşıdır, münasibdir, poç pis deyildir. İndi nə qiymətdir, 3 manat, 5 manat. Nədir deyil, belirik, keçirdirik, yola sağlıq. Məktubları göndəririk, vaxtı-vaxtında məktub alırıq. Tez-tez cavablar alırıq, hər şey yaxşıdır. Tarif şurası biraz artırıb, o da ki, əlaqədər də iqtisadiyyatla, ağırlıqla bir balaca bahalaşma gedib ölkələr dünyada. Ona görə belə bir vəziyyət yaranır. Tarif dəyişiklikləri nəticəsində çəkisi 20 qrama qədər olan sadə daxili məktubun tarifi 20 qəpikdən 30 qəpiyə, çəkisi 2 kilograma qədər olan post göndərişinin tarifi isə 1 manat 80 qəpikdən 3 manata qaldırılıb. Daxili post göndərişinin sifarişlə göndərilməsi üçün tarif isə 30 qəpikdən qaldırılaraq 60 qəpik olub. 2022-ci ilin yanvar ayı ərzində xidmətdən istifadə etmək üçün poç şöbələrinə müraciətlər ötən ilin müvafiq dövrü ilə müqayisədə artmışdı. Belə ki, hökumət ödəniş portalında ötən ilin 1-23 yanvar tarixlərində filial üzrə 33.161 müraciət daxil olmuşsa, cari ilin eyni dövründə bu rəqəm 42.913 təşkil etmişdi. Ənənəvi poç xidmətlərində məktub, bağlama, banderol, telegramda artım müşahidə olunub. Tarif Şurasının qərarından sonra vətəndaşların müraciətində azalmağa doğru dəyişiklik yoxdur. Əksinə, statistikada göstərir ki, müraciətlərin sayı ötən ilə müvafiq dövrü ilə müqayisədə daha da artıb. Sözügedən xidmətlər daha çox dövlət qurumları tərəfindən istifadə olunur. Daha dəqiq desək 80-85%. Xidmət istifadəçilərinin az hissəsini vətəndaşların təşkil etdiyini nəzərə alsaq, vətəndaşlığın narahatlığına əsas görülmür. Vali Hanaroğlu, Kamran Laiczadə, Gəncə.